Bir piləkəni açılardı qapımız. Bir piləkəni. Salam deyərdim. Salam deyərdim səhər, axşam. Ürəkdən gələn sevincimizi, ürəyə çökən kədərimizi belə bilərdik, belə bölərdik. Bir gündə tanımadığım, tanış olmadığım adamlar ayaq açdı sizə. Bir gün salam, yox. Mənə elə gəlirsən, mənə başqa söz dedin, başqa söz. Həri üçün gəliblər, nə deyim? Elçiliyə gəliblər, nə söyləyim? Bir gündə ağ duvağın altından baxışlarınla salam verdin. Baxışlarımla salamını aldım, yox. Sənə yaxşı yol arzuladım. Ağır günlərim həyatda çox olub. Amma o günü, sənə yaxşı yol arzuladığım günü ən ağırı sayıram. Ən ağırı. Evlənmək qaçmır ki. Qoy bir işləyim, ev eşik düzəldim, evlənərəm də. Evlənmək qaçmır ki. Deyirlər gərək arvadın heç nədən korluq çəkməsin. Onun bunun arvadına baxıban köks ötürməsin. Bu düşüncələrdirmi qəlbimi qapıyan ağlımı çaşdırar. Evlənmək qaçmır ki. Yox, qaçır. Özü də sürətlə qaçır. İndi işləyirəm, evim, eşiyim, avadanlığım, amma kimə gərək? Nəyə gərək? Unutmaq istəyirəm səni, onu da bilmirəm. Ümidim illərə gəlirdi, amma yox, illər də səni unutdura bilmədi. Bir piləkəni açılardı qapımız, daha indi açılmır. Teşekkürler. Aydın, çox sağ ol. Çox sağ ol Aydın. Elnara Abdullayeva ve Sevgi'ye ait bir muğam parçası. Daha sonra birbirinden güzel ifaları gelecek. Buyurun.